sinifətəsə gələn bir qız var idi. Gözləri mavi idi, saçı sarı idi. Mən də kimi gördüm, sevirdim onda. O da çox şor gözəm bilirmiş demə. Sinif qızlarından müəlliməmə dək, məktəbdə oxuyan hər qıza tək-tək eşq elan edib vermişdim ürək. Buna da vuruldum, məndəki görkən onun da xoşuna gəlirmişdim. Nədənsə cəsarət edə bilmirdim, güc tapıb yanına gedə bilmirdim, təkcə bu arzuma yetə bilmirdim. Mən bu qəm-kədərdən qanadlayarkən o mənim halıma gülürmüşdim. Mən də az deyildim baxanda elə, zəng vaxtı yalandan təbaşir ilə rüüstə su yazıb çıxardım çölə. Gələndə mövhəni təmiz görərdim, hirslənib arxamca silirmişdim. Sağ məhəbbət edin. Riyaziyyat dərsinə az-az gələrdik. Dərs vaxtı danışıb, deyib gülərdik. Biz o vaxt qisməti bölmə bilərdik. Heyf onu yaxşı tanımamışıq, qismət nə sevgilər bölünmüş demə. Neyse illər ötdü, 11 il keçdi, hərə bir qisməti, talihi seçdi, özgə bir ocağa o gəlin köçdü. Birinci sinifdə doğan məhəbbət, sonuncu sinifdə ölürmüş demə. Sonuncu sinifdə ölürmüş. Sağ olun, əllərinizdə olun. Sağ olun, əllərinizdə olun.